Hər birinizi salamlayırıq, əziz tamaşaçılar. 3 qat iplik verilişində sizi xoş gördük. Mən Zaur. Və mən Xəyalə. Sizi həmişə olduğu kimi xoş və maraqlı ailə münasibətlərinə aid olan hər bir söhbətdə sizin qarşınıza gəlmişik. Və indi də sizə bugünkü verilişimizdə və keçmiş verilişimizin davamı olaraq ailədə qısqanclıq və etibar etmək prinsipləri haqqında danışacağıq. Və ümumiyyətlə bizim verilişimiz təkcə qısqanclıq və etibar etmək prinsiplərindən ibarət deyil. Biz verilişimizdə həmçinin də ailə münasibətlərinə aid olan başqa bir məsələləri araşdırırıq. İstər ailədə valideynlərin övladlarla olan münasibətləri, istər iki insanın, iki valideynin arasında olan münasibətlər, müdriklik ailədə və həmçinin də başqa mövzuları araşdırırıq. Və əgər siz diqqətli olarsınızsa, bizim verilişimizdə öz ailəniz üçün bir çox məqamları görə bilərsiniz, həmçinin də əgər istəsəniz, dəyişə bilərsiniz və Rəbbin xeyir duası ilə dola bilərsiniz. Bugünkü bizim verilişimizin davamı etibar etmək haqqındadır Xəyalə. Və etibar etmək, biz keçən verilişdə biz qısqanclıq haqqında danışdıq və mən istəyərdim bir balaca xülasə gətirim o keçmiş verilişimizin. Çünki qısqanclıq elə bir şeydir ki, bu bəzən əsaslı olur və bəzən də əsassız olur. Həmçinin də əsassız və heç bir əsası olmayan qısqanclıqlar insanı yorur. Bəzən də olur ki, həyat yoldaşlar elə bir vəziyyətlərdə qaçmağa çalışırlar. Yəni, əgər bir insan səndən səbəbsiz yerə hər dəfə söz atır və çalışır səni yaralasın ki, nə var, sən bəlkə də nəyisə düz eləməmsən və yaxud öz həyat yoldaşına qarşı hansısa bir haqsızlığı eləmirsən və yaxud zina etmirsən ya yanlışlıq eləmirsən, aldatmısan, nəsə elə bir şey eləmirsənsə və bu səbəbsiz sənə qarşı atılan iftiralara o səbəb olursa, mümkünsüz bir şeydir ki, sən sakit qalasan belə bir vəziyyətdə. Sözsüz ki, sən çalışacaqsan, narazılığı bildirəsən və yaxud qəzəblənəsən, hətta ruhdan da düşəsən, məyus olasan ki, hər dəqiqə başı sənə bu sözlər deyilir, heç nə etmədiyin hallarda. Mən demirəm, əgər doğrudan əsaslıdırsa, bu mütləq araşdırılmalıdır. Bu məsələ üzə çıxmalıdır ki, belə bir hərəkətlər məni qısqanclığa vadar eləyir. Yaxşı olar ki, bu hərəkətləri etməsin həmin insan. Amma bu günləri bizim söhbətimiz etibar etmək haqqındadır. Etibar etməyi biz nə cür etməliyik və yaxud etibar etmək nə deməkdir və istəyərdim ki, Xəyalə bir balaca bu haqda bölüşəsən. Etibar etmək həm də güvən deməkdir. Yəni, hər iki söz eyni məna daşıyır. Güvən çox vacibdir. Xüsusən də güvən və etibar ən çox, mən deyərdim, ailə münasibətlərində və digər başqa münasibətlərdə həmin münasibətlərin təməl daşıdır. Yəni, elə bir bünövrəsidir. Bütün münasibətlər o bünövrədən yaranır. Yəni, insan kiməsə etibar etməsə, güvənməsə, onunla məncə həyatını davam edə bilməz. Güvən və etibar dedikdə biz nə başa düşürük? Süleyman Peyğəmbərin məsələlərində 31-ci fəsil 11-ci ayədə belə yazılıb. Ərinin qəlbi ondan arxayındır, dayanmadan bərəkət qazanar. Amin. Burada maraqlı bir söz var, arxayındır. Bu söz bizə nə deyir? Adətən arxayın olmaq insanı rahat və sakit edir. Yəni, arxayınlıq sözünün mənası rahatlıq deməkdir, sakitlik deməkdir. Və bu boş-boşuna hansısa fikirlərə qapılmağa qoymur bizi. Çünki bizə arxayınlıq verir bu hisslər. Və Rəbdə olan qadın və ya kişi bir-birinə güvənməsə, bir-birinə etibar etməsə, o münasibətləri, yəni ər-arvad münasibətlərini daha da dərinliyə doğru getməyə imkan verməyəcək. Yəni, bu təməl daşı olduğu üçün bu münasibətlər və ailə də bu təməl daşının üzərində qurulur. Və güvən, etibar olmayan yerdə artıq başqa şeylərdən danışmağa ehtiyac yoxdur. Çünki hər şey buradan başlayır. Və güvəni də insanlara Rəbb özü verir. Çünki Rəbb özü deyir ki, mənə arxalanın, mənə güvənin. Yəni, bir çox ayələrdə Rəbb bunu bizə təkrarlayır. Yəni, biz birinci növbədə Rəbbə güvənməliyik, sonra bir-birimizə güvənməliyik. Axı, iki insan ailə quranda biz bilirik ki, həm cəmiyyətin qarşısında, həm kahinin qarşısında, həm də
ən əsas Allahın qarşısında bir-birinə söz verir. Sən qabaqki verilişlərimizdə də bu haqqda demişdin ki, yəni söz verir ki, həm yaxşı gündə, həm pis gündə, həm sağlam gündə, həm xəstə gündə, həm də kasıb gündə və varlı gündə ər arvad bir-birinə sadiq qalacağını söz verir, əhd bağlayır. Yəni bunlar hamısı güvənin və etibarın nəticəsidir. Yəni bu hiss olmasa, bu xüsusiyyət olmasa, yəni bu ailə qurula bilməz. Və biz insanıq, biz istər-istəməz hardasa səhv buraxa bilərik. Lakin Rəbb bizim Allahımızdır və biz bu sözü ona güvənərək veririk. Yəni bu sözü güvənirik Rəbbə və ona görə də bu sözü Allahın qarşısında veririk ki, yəni biz çalışacağıq, belə olaq. Yəni insan düzdür, cismani təbiətdə daha meyillidir, yəni səhv etməyə daha meyillidir. Amma Rəbbə güvənsək, biz Rəbbin köməyi ilə bütün bunları aşa bilərik. Gələcəyi də, keçmişi də bilən bizim Rəbbimizdir və insana güc verən də odur və biz hər şeydə Rəbbə güvənməliyik. Əlbəttə ki, sən güvən deyəndə mən bir anlıq bilsən nəyə fikirləşdim xəylə. Baxırsan ki, iki insan öz ömürləri üçün, gələcəkdə də, yəni yaşadıqları ömrü üçün hələ heç o ömrü başlamayıblar, amma artıq bir addımındadılar ki, iki insan birlikdə bir ömür yolu geçsinlər və onlar bir-birlərinə söz verirlər. Düzdürmü? Və söz verirlər ki, bir-birlərini qırmayacaqlar, bir-birlərinə sadiq qalacaqlar və bunu da Allahın qarşısında verirlər o sözü. Amma maraqlıdır ki, onlar addımlarını atmamışdan öncə bunu Rəbbə verirlər. Çünki gələcəkləri haqqında xəbərləri yoxdur. Gələcəkdə nə olacaq onu da bilmirlər. Amma etibar edirlər Rəbbə ki, bir-biri ilə, məsələn, elə insanlar var ki, həqiqətən də evlənmək istəmir. Niyə görə evlənmək istəmir? Ona görə ki, o özündən başqa heç kimə etibar eləmir. Və gələcəkdə də öz həyat yoldaşına etibar etmək istəmədiyi üçün və yaxud özündən başqa heç kimə etibar edə bilmədiyi üçün o insan ailə qurmaq istəmir. Problemdir bu. Və bəzən də olur ki, elə insanlar ailə qurur və ömürlərinin axırına kimi öz həyat yoldaşlarını hər şeyə qısqanırlar. Çünki etibar eləyə bilmirlər. Hər bir vəziyyətdə, hətta belə bir sual verəndə ki, ay balam, mən niyə qısqanırsan, nə olub? Deyir, mən səni qısqanmıram, mən o insana qısqanıram səni ki, ona etibar eləmirəm. Yaxşı, sən ona etibar eləmirsən, özün bilərsən. Amma məsələ bilsən nədədir? Heç olmasa Rəbbə etibar elə. O nə edə bilər? O sənin həyat yoldaşını sənin əlindən ala bilər, əgər Rəbb varsa. Deməli, burada problem onda deyil ki, o kiməsə etibar etmir və yaxud öz həyat yoldaşına etibar etmir. Burada problem odur ki, o Rəbbə etibar etmir. Əgər Rəbbə etibar etsə, onda o insan heç açan gəlib sənin həyat yoldaşını sənin əlindən ala bilməz. Bu mümkünsüz bir şeydir. Niyə? Çünki əgər onların arasında Rəbb olubsa, onlar birləşiblərsə, Rəbbin önündə birləşiblərsə, Rəbbin önündə onlar əhd-peyman bağlayıblarsa, onda bu nə deməkdir? Bu o deməkdir ki, Rəbb də o ailənin qeydinə qalacaq. Rəbb də o ailəyə kimsə qıraqdan müdaxilə eləmək istəyərsə, mütləq onu cəzalandıracaq və yaxud ən azından onu uzaqlaşdıracaq. Ki, o insan yaxın belə gəlməsin. Əgər onun məqsədi, niyyəti və içindəki istəyi odur ki, o ailənin içində kiminsə, belə deyək də, başını aldadı və yaxud o ailəyə müdaxilə eləyərək o insanı o ailədən qopartsın. Bu mümkünsüz olacaq. Çünki onların arasında Rəbb var. Mütləq və mütləq Rəbb onların qeydinə qalacaq. Və mən istəyərdim bir ayə oxuyum. Zəbur kitabı 37-ci Zəburun 3-cü ayəsini istəyərdim oxuyum. Burada belə yazılıb. Rəbbə güvən, yaxşılıq et. Bu diyarda arxayın ömür sür. Deməli, bizim arxayın yaşamağımız üçün bir ailənin içində o lazım olmayan qısqanclıq mı deyim, ay nə bilim, hansısa bir lazım olmayan fikirlərə düşməyimiz mi deyim, gecə-gündüz qorxu içində yaşamaq üçün ki, nə var, mənim həyat yoldaşım birdən mənə atıb gedər
Var elə insanlar hansılar ki, hətta gecə də yata bilmirlər. Gecə vaxtı iblis onların ürəklərinə, ağıllarına, yuxularına da belə girir ki, birdən həyat yoldaşım məni atıb gedər. Və hətta öz həyat yoldaşlarına qorxa-qorxa gəlib bunu söyləyirlər ki, sən məni atmayacaqsan ki, deyir, sənin başın xarabdır bəyəm. Nə olub birdən-birə sən bu haqda danışırsan? Niyə görə sən bu söhbətləri eləyirsən? Axı, sənə nə oldu birdən-birə ki, sənin yadına nə düşdü? Sənin içivə, daxilivə fikirlər və nə düşdü ki, birdən-birə sən bu haqda birdən-birə başlamısan danışmağa? Axı, Rəbb bizi birləşdirib. Kim bizi bir-birimizdən ayıra bilər? Heç kəs. Rəbb bizimlə birlikdədir. Rəbb bizim aramızdadır. Bizi kim bir-birimizdən ayıra bilər? Mümkünsüz olan bir şeydir. Və bir dəfə bir insan belə demişdi, güvən məsuliyyətli hərəkətlərin nəticəsidir. Həmçinin də, yəni güvən sadəcə Rəbbin üzərinə atmaq deyil. Həmçinin də bizim məsuliyyətli addım atmağımızdır. Bir çox insanlar hər şeyi Rəbbə buraxır. Deyir ki, aləmi o qoruyacaq da, amma özü məsuliyyətsiz olur. Özü addımlarına fikir vermir, həyat yoldaşı ilə münasibətlərə fikir vermir. Yaxşı, Rəbb öz üzərinə məsuliyyəti götürüb ki, bizim qeydimizə qalacaq. Amma ərə də, həm də arvada da həmin məsuliyyəti də verməlidir. Daha doğrusu o məsuliyyəti o insanlar öz üzərlərinə götürməlidirlər ki, onlar da öz ailələrini qoruyub saxlamalıdırlar. Və buna görə də elə bir hərəkət etməməlidirlər ki, kiminsə etibarı qırılsın. Elə bir hərəkət etməməlidirlər ki, əks tərəf o insanın çünki etibarı qazanmaq çox çətindir. Həqiqətən də elədir. Etibarı qırmaq nə var ki? Bir anın içində etibarı poza bilərsən, qıra bilərsən, dağıda bilərsən etibarı. Amma o etibarı təzədəndən qazanmaq çox çətin olacaq sonra. Və müqəddəs kitab da bizə həmin sözü də deyir ki, yəni biz Rəbbə güvənməliyik. Həmçinin də özün isə məsuliyyətli olmalısan. Və mən hətta belə bir şey də deyərdim ki, bir dəfə mən bir məqalə oxumuşdum və bu məqalədə çox gözəl bir söz yazılmışdı ki, Washington Universitetinin fəxri professoru John Gottman bu mövzuda çoxlu klinik araşdırmalar aparıb. Əldə edilən məlumatlara görə güvən bu adam mənə baha başa gəlsə də mənim üçündür kimi şərh edilə bilən hərəkətlərin müşahidə üzərində qurulur. Qeyd edək ki, bu təsvirdə iki element var. Bir adam edir, digəri isə etmir. Yəni, bir tərəf o etibarı edir, o birisi tərəf etmir. Və bu etibar, bu güvən hər iki tərəfdə olmalıdır. Əgər bir tərəfdə olacaqsa, o birisi tərəfdə olmayacaqsa, bu çətin olacaq. Əgər biz Rəbbə güvəniriksə, o birisi tərəf güvənmirsə, bu çətin olacaq. Hər iki tərəf, istər arvad, istər ər, ikisi də Rəbbə güvənməlidir. Və bu elementlərin hər ikisi inam yaratmaq üçün lazımdır. Yəni, Rəbbə güvəni, birinin əgər Rəbbə güvəni yoxdursa, o birisi, qarşı tərəf insanda, öz həyat yoldaşında, ürəyində o inamı yaratmalıdır. O güvəni yaratmalıdır. Buna da görə əks tərəf gərək məsuliyyətli olsun. Həmçinin də, güvən bu təkcə söz deyil, həm də əməldir. Həmçinin də Rəbb deyəndə ki, mənə güvən və etibar et, bu o deməkdir ki, biz güvənməliyik və hansısa lazım olmayan fikirlərin ardınca düşməməliyik. Amma o biri tərəfi də deyim, əgər bir insan güvənmirsə və həyat yoldaşını hər hansı bir səbəbə görə qısqanırsa, deməli bu insanın artıq ruhani problemidir. Başa düşürsən xeylə? Yəni insan artıq Rəbdən uzaqdır. Rəblə bir yerdə vaxt keçirmir, Rəbbə güvənmir. Əgər sən Rəbbə güvənmirsənsə, öz həyat yoldaşına da tez-tez güvənməyəcəksən. Hər dəfə onda bir səhv axtaracaqsan, bir yanlış bir şey axtaracaqsan. Hər dəfə çalışacaqsan ki, onun hər addımına fikir verəcəksən, görəsən o neyinir. Axı, bu insanı xəstə eləyə bilər. Bu insanı həmçinin də dəli eləyə bilər. Bu insanı hər dəfə narahatçılığa səbəb yarada bilər. İnsan istəmir axı narahat olsun hər dəfə. Amma fikir ver, adi bir xırda bir fikir, iblisin insanın ürəyinə atdığı bir xırda bir fikir insanı gecə-gündüz narahatlıqda saxlayır. Və bundan da savayı özü də narahat olur, əks tərəfi də narahat saxlayır və yorur da həm də. Etibarsızlıq, inamsızlıq insanı yorur.
Həqiqətən də yorur. Axı sən elə bir insanla yaşamaq da belə istəməzsən ki, kim ki səni həmişə qısqanır, həmişə səni yorur. Hara gedirsən, bir addım atırsan, həmişə sənin haqqında başqa şeylər fikirləşir. Bu da insanı pis vəziyyətə salır. Bu dəhşətdir xeylə. Həqiqətən də bu haqda bizim tamaşaçılarımız da bizi dinləsələr, əgər bu şeylərə qapanıblarsa, əgər bu şeylər varsa, yaxşı olar ki, ürəklərini Rəbbə versinlər və bu haqda dua eləsinlər ki, Rəbb onların ürəklərindən o lazım olmayan şeyləri götürsün. Və mən güvən və etibar anlayışını demək istərdim ki, bu anlayışların deməli mənşəyi İncildən götürülüb. Yəni bu hansısa alimin tərəfindən qoyulmayıb. Allahın özü bizim etibarımızın lövbəri olduqda biz də ailəmizdə etibarı bərpa etməyə başlaya bilərik. Amin. Allahın biz bilirik ki, vədləri var. Biz bilirik ki, Allahımızın öz əhdləri var və Allahımız öz vədlərinə və əhdlərinə sadiq Allahdır. Və o bunları həyatda deməli o vədləri həyatda icra edir. Əgər biz insanlara elə görsənir ki, onun vədləri qeyri-mümkündür, yəni bu belə deyil. Yəni bizim gözümüzdə bu qeyri-mümkün ola bilər, görsənə bilər. Ancaq Allaha etibar etmək olar bütün ürəyimizlə, canımızla, gücümüzlə, qüvvətimizlə biz Allaha etibar etməyi bacarmalıyıq. Və Yeşaya Peyğəmbərin kitabında 25-ci fəsil 1-ci ayədə görün nə gözəl yazılıb. Ya Rəbb, sən mənim Allahımsan, səni ucaldıram, adına həmdlər oxuyuram. Çünki sən qədimdən bəri möcüzələrini, niyyətlərini sədaqətlə həyata keçirdin. Amin. Amin. Həqiqətən də gözəl ayədir xəylə və biz bu ayədə görürük ki, Yeşaya birbaşa deyir ki, sən mənim Allahımsan, səni ucaldıram. Adətən insan Allahı nə vaxt ucaldır? Nə vaxt ki, Rəbb onun həyatında var və onu bir çox vəziyyətlərdən qurtarıb. Rəbb insanın həyatına gələnə qədər, Rəbb insanın ailəsində olana qədər insanın içi narahat olur. İnsanın həyatında narahatçılıq olur. Biz nə vaxt, bizim müqəddəs kitabda, İncildə belə bir ayə var ki, ey bütün yorğunlar və yükləri ağır olanlar, mənə tərəf gəlin, mən sizi sakit edərəm. Və bu nə deməkdir? Bu deməkdir ki, kimlər ki narahatdır, kimlərin ki üzərində yük var, yük də odur ki, sən daima nəsə haqda fikirləşirsən. Fikir də yükdür. Fikir insanı yüklüyür. İnsan nə isə haqda düşünəndə, gecə-gündüz onun fikrinə, yuxusuna da belə girəndə hər dəfə narahat olur ki, mənim həyat yoldaşım görəsən hardadır, nə ilə məşğuldur. Bu da fikirdir axı. Bu da insanı yüklüyür və etibar da edə bilmir. Və Rəbb deyir, mənə tərəf gəl, mən səni sakit edə bilərəm, mən səni rahat edə bilərəm, mən sənin üzərində onun yükü götürə bilərəm. İsa Məsihə müraciət eləməlidir həmin insan. Ona görə də mən bayaqları söylədim, bu ruhani problemdir. İnsan tez-tez qısqananda, etibar etməyəndə bu ruhani vəziyyətin yaxşı olmamağından artıq göstərir. Və həmçinin də biz ürəyimizi sadiq Allahın dəyişməz sözlərinə bağlamalıyıq. Biz ürəyimizi onun kəlamlarına bağlamalıyıq. Və müqəddəs kitabda, Zəbur kitabında 33-cü fəsil 13-cü ayədən 15-ci ayəyə qədər olan yerlərdə belə yazılıb. Rəbb göylərdən baxır, bütün bəşər övladlarını görür. Taxtında oturduğu yerdən bütün dünya əhalisini görür. Odur hər bir insanın ürəyini yaradan, əməllərini anlayan. Yəni nə deməkdir? Əgər sən bu qədər öz həyat yoldaşını qısqanırsansa və əgər biz öz həyat yoldaşlarımız haqqında pis, mənfi və arzu olunmaz fikirlərə qapanırıqsa, onda Rəbb birbaşa bizə deyir ki, onların həm ürəyini yaradan, həm də əməllərini anlayan Rəbbdir. Yəni, Rəbb hər şeyi yoxluyur, hər şeyin üzərindədir, hər şeyə nəzarət edir. O bilir harda nə var, nə yox. Və biz əgər ona etibar etsək, onda öz həyat yoldaşımıza da etibar edə biləcəyik. Rəbbə güvənən arvad anlayır ki, hər şeyi bilən və hər şeyi görən odur. Əgər mənim yoldaşım nə isə düz etməsə, ya da İraq olsun, yolunu azsa,
və yaxud başqa istiqamətə getsə, o ilk növbədə necə mənim yoldaşımdırsa, amma həm də o Rəbbin də qızıdır və yaxud Rəbbin də oğludur, düzdürmü? Və Rəbbin balası olduğuna görə də və bu vaxt Rəbb özü bunun qabağını mütləq alacaq. Mən neynəsəm də, mən bunun qabağını ala bilməyəcəm. Əgər tutaq ki, bir insan yolunu azır, getdi də indi səhv istiqamətə getdi. Həyatdır, oldu, getdi başqa istiqamətə. Hansısa fikrə düşdü, iblis aldatdı onu, apardı. Biz bir şey anlamalıyıq ki, Rəbb onun qabağını alacaq. Mən hətta bir dəfə elə bir vəziyyət görmüşdüm ki, maraqlı bir şeydir həqiqətən də. Bir nəfərin həyat yoldaşı, onlar imanlıdırlar. Bir nəfərin həyat yoldaşı başqa bir qadınla görüşməyə gedir. Və bu insanda qadın bunu bilir. Amma müdaxilə eləyib, üstünə düşüb çalışmadı ki, onun payını versin, qışqır bağır salsın, dava salsın ki, hara el gedirsən, nə inirsən. Bilirsən nə etdi o? O getdi dizlərini qoydu yerə və başladı Rəbbə hönkür-hönkür ağlayaraq Rəbbə dua eləməyə. Özü üçün dua eləmir deyə. Həyat yoldaşı üçün dua edirdi. Və təsəvvür edirsən nə baş verir? O həyat yoldaşı oturduğu yerdə o hansı ki qadınla görüşməli idi, orada otura bilmədi. Onun içini elə bir narahatlıq götürdü ki, onun daxilini elə narahatlıq götürdü ki, o elə bir vəziyyətə düşdü ki, orada otura bilmədi. Və hətta onunla görüşmək istəyən o qadın da belə pis vəziyyətə qaldı ki, nə olub sənə belə? Amma orada otura bilmədi. Gəh ayaq yoluna qaçdı. Bəlkə indi nəsə olub, nəsə yeyib ki, onda nəsə problem yaranır. Amma görür ki, nəsə sıxılır, soyuq tər gəlirdi ona. Və özü də bilmədi ki, nə baş verir və oradan qaçdı, çıxdı, getdi, gəldi evə. Və o evə gələndə, həyat yoldaşı onu görəndə başa düşdü ki, o dua etdi Rəbbə. Rəbb onu oradan qaytardı. Bu nə deməkdir? Qısqanmaqdansa Rəbbə etibar eləmək və Rəbbə dua etmək daha yaxşı olar. Düzdür, Rəbb demir ki, biz hər bir şeyi elə buraxmalıyıq necə var. Mən bir yaxları söylədim, biz məsuliyyətli olmalıyıq. Və həmçinin də hər bir hərəkətimizə fikir verməliyik. Amma Rəbb gör nə deyir? Rəbb deyir ki, Rəbb özü qısqancdır. Onun da xoşuna gəlmir nə vaxt ki, biz başqa istiqamətə gedirik. O da qısqancdır, çünki bizi sevir. Və iki insanın arasında sevgi olduğu üçün də onların arasında bəzən qısqanclıq olur. Çünki sevdiyi insanı itirmək istəmir. Və bu normaldır. Amma kaş o qısqanclıq səbəbsiz olmasın. Boş-boş yerlərdə olmasın və Rəbb bu işdə bizə xeyir dua versin. Mən istəyərdim ki, Xəylə, sən bu dəqiqə həmçinin də bu problemlə rastlaşan ailələr üçün bizim həqiqətən də verilişimizdə bir çox insanlar bizi dinləyir. Onlar bizim danışdığımız sözləri dinləyirlər və onlar da bu vəziyyətdən çıxmaq istəyirlər. İstəyirlər ki, ailələrində qısqanclıq olmasın. İstəyirlər ki, ailələrində etibar olsun. Onlar istəyirlər ki, həyatlarında ailələri doğrudan da elə bir vəziyyətdə olsun ki, o problemlə bir də rastlaşmasınlar. Bilirsən, Xəylə, mən fikir vermişəm ki, bir çox ailələr o qısqanclığın ucbatından dağılır. Çünki kişi də yorulur. Hər dəfə onu öz həyat yoldaşı qısqananda. Qadın da yorulur. Həqiqətən yorulur. Nə vaxt ki, əri də hər dəqiqə başı evə zəng vurur, soruşur, hara gedirsən, nə eləyirsən. Hətta onu qapısını bağlayır, telefonuna belə deyək də baxır və telefondakı bir çox problemləri kimlə yazışır, nə edir. İstəyirsən bu haqda sən də danış, Xəylə. Çünki bir çox ailələrdə qadınlar kişilərin telefonuna daxil olur, kişilər qadınların telefonuna daxil olur və nələrsə baş verir. Bu çox yaxşı bir şey deyil, həqiqətən. İndiki zamanədə yəni bu qısqanclığın səbəbidir və qarşı əks tərəf, yəni yoldaşının
hər dəfə çalışır telefonuna baxsın, onu gütsün, onun mesajlarını oxusun ki, görək əri orada kiminlə danışır, kimə nə yazır, nə işlər çevirir orada və hətta kişi də öz yoldaşının telefonuna baxa bilər ki, o orada kimlə danışır və bütün bunlar həqiqətən yaxşı nəticələnmir. O orada nəsə pis şey də tapa bilər və yaxud heç nə tapmaya da bilər. Yəni bu bir şəxsi bir şeydir. Yəni ora məncə müdaxilə etməyin heç bir mənası yoxdur və hər dəfə də nəsə axtardıqca iblis də bir nəsə çıxardacaq ki, sizin aranıza girsin və nəsə bir balaca bir şeylə də sizin aranıza girib ailə münasibətlərini poza bilər və bu da qısqanclığın bir nəticəsidir. Yaxşı olar ki, o işi biz görməyək. Baxma, Xəylə, həqiqətən də telefon elə bir şey, elə bir vasitədir ki, bu günləri biz hətta bilirik ki, telefon vasitəsilə də zinalar baş verir. Bəli. Və bəzən də olur ki, səbəbsiz olmur. Yəni, həyat yoldaşının telefonuna bir də görsən ki, başqa bir qadından hansısa bir mesaj gəlir və qadın da istər-istəməz bunu görə bilər. Başa düşürsən, bu şeylər baş verir. Amma bizim mövzumuz etibar etməkdirsə, bəzən olur ki, iblis də elə bir vəziyyət yaranır ki, sənin ürəyivə toxum əkir. Və elə bir toxum əkir ki, sən dəqiqə başı onun telefonunu yoxlayasan. Amma bu da hardasa ər-arvadın arasını vurur. Çünki bugünkü gündə telefon artıq elə bir əşyaya çevrilib ki, bu insanın ayrılmaz bir hissəsidir. Bir çox insanlar bu telefonla gedir, gəlir, işlərini görür və həmçinin də orada olan bəzi yazılar var. Ələxüsus da ki, xidmətçi insanlarda elə bir yazılar var ki, harda ki, iki insanın, belə deyək, mən məsələn özüm də Rəbbə xidmət eləyirəm, mən artıq xidmətçiyəm və istəməzdim ki, mənim hansısa bir qardaşla olan yazımı sən baxıb oxuyasan. Niyə? Çünki axı bu bizim ikimizə aid olan bir şeydir. Və o insan da bəlkə də mənə müraciət eləyir ki, mən onun üçün dua eləyim. Və yaxud ona, o düşdüyü vəziyyətdə ona düzgün məsləhəti verim. Və həmin anda əgər həyat yoldaşı gəlib, o telefona baxırsa və onun bütün yazılarını öyrənir, görəsən orada nə haqda danışır, nə inir, nə inəmir, axı bu da problem yaradır. Bu da axı iki insanın arasını vurur. Həmçinin də o insan da mənə etibar etməyəcək, çünki bizim aramızda olan söhbəti sən də bilsən. Bu da düzgün deyil. Və bunun da kökü, bir daha qayıdıram o mövzuya ki, etibar etməməkdən irəli gəlir. Və etibar etməmək iki insanı da vurur. Kimlərlə ki bizim ünsiyyətimiz var, kimə ki biz dəstək olmağa çalışırıq, kimin üçünsə dua eləyirik və yaxud kimsə bizə ürəyini açır və biz o haqda dua eləyib o problemi həll eləməyə çalışırıq, məsləhət veririk. Bura müdaxilə eləməklə iki insanın arası, əgər məsləhət varsa, əgər məsləhətli bir şeydirsə, mən qayıdıb sənə deyə bilərəm və yaxud sən də hansısa bacı ilə və yaxud hansısa bir rəfiqənlə danışdığın bir şeyi mən də o telefona müdaxilə eləməmək şərti ilə. Amma sən özün, əgər o yükü özün daşıya bilmirsən deyə, mənə sadəcə olaraq deyə bilərsən ki, mənim bir bacı ilə bir problemim var. O problemi həll eləmək istəyirəm, xahiş edirəm mənim üçün dua elə. Budur, bu etibardır. Bu bir-birinə güvənməkdir. Və həmçinin də mən də bir insanla onun belə bir problemi var, amma mən açıb deməyə də bilərəm sənə o problemi və deyə bilərəm ki, hə, mənim bu qardaşla bu cür məsələmiz var ki, biz istəyirik ki, Rəbb bu problemi götürsün, xahiş edirəm bu problem üçün sən də dua et. Çünki dua ilə biz bir çox problemləri həll eləyə bilirik. Dua bir çox vəziyyətlərdə kömək edir. Rəbbə əgər biz müraciət eləyiriksə, həmçinin də etibar etməyən ailələrə də görə də mən xahiş eləyərdim ki, Xəylə, sən dua elə indi. Çünki dua vasitəsilə bu günləri bizi dinləyən insanlar o vəziyyətdən çıxa bilərlər. Xahiş eləyərdim ki, dua eləyək. Ya Rəbb İsa, sənə minnətdaram bugünkü günə görə, şükür edirəm hər bir şeyə görə, minnətdaram ailələrimizə görə, minnətdaram İsa Məsih ki, sən bizimlə danışırsan hər zaman olduğu kimi, sən bizi sevirsən, sən bizim atamızsan, sənə hər şeyə görə minnətdaram, yalvarıram sənə ata, bugünkü ailədə baş verən problemləri sənin önünə gətirirəm, yalvarıram sənə, xeyirdə ver ki, biz ən birinci sənə etibar etməyi bacaraq, sənə güvənək, hər şeydə sənə arxayın olaq İsa və sonra sənin bizə
qoyduğun insanlara, hansı ki yoldaşımız ola bilər, uşağımız ola bilər, yaxınımız ola bilər. Xeyir dua ver ki, biz də onlara güvənək. Necə sənə güvənirik, onlara da güvənək. Onlara da etibar edək. Ata, bu bacarığı bizə ver. Xeyir dua ver, hər birimiz bu bacarıqlara nail olaq. İsa, bunları həyatımızda həqiqətən icra edə bilək. Yalvaram, bütün problemlərdən çıxış yolunu sən götür. Kimlərin evində qısqanclıq var əsassız yerə, o qısqanclıqlara sən son qoy, ata. Xeyir dua ver ki, arvada etibar edə bilsin, arvad da ərinə. Yalvarıram sənə, xəyanət varsa xəyanəti götür, zina varsa zinanı götür və yalvarıram ailələrimizi möhkəm bir bağlarınla, təməlinlə qoru İsa. Yalvarıram möhkəm bağlarınla, ata, 3 qat ipliyinlə, ata, ailələri qoru İsa. Yalvarıram ailələrdə ən birinci yerdə sən olasan başda İsa Məsih və sən qoruyasan, təməlini möhkəm edəsən. Sənə hər şeyə görə minnətdaram. Şükür edirəm ki, atamızsan, Rəbbimizsən. Xeyir dua ver hər bir ailəyə, bərəkətlə və sənə minnətdaram sonsuza qədər. Şükür İsa sənə hər şeyə görə. Bağışla bizləri və sən izzətlən. Ata, oğul və müqəddəs ruh adı ilə. Amin. Rəbb hər birinizə xeyir dua versin. Artıq verilişimizin sonuna gəldik, çatdıq. Rəbbin xeyir duasında, etibarında və sadiqliyində qalın. Rəbb sizinlə olsun. Sağ olun, sağlıqla qalın. Sağ olun əzizlərim mənim.